Елисеевская хаятта. Елисеевская иште. Елисеевская харекетте. Елисеевская табиаттан гелен гюч мэнбэй. Əziz tamaşaçılar, siz artıq gördüyünüz kimi biz Şəhriyarın evindəyik. Şəhriyar ailəsini bizimlə yaxından tanış edəcək. Hətta Şəhriyarın qardaşı Bəxtiyar da burdadır. Bəxtiyar, biraz məşğul olduğun idman haqqında biraz məlumat verərdin, tamaşaçılarımız da səni yaxından tanıyardı. Mən hal-hazırda indi döyüşürəm, yəni qaydasız döyüşlə məşğulam. Amma mən əvvəlim sambocuda güləşmişəm, sambo hal-hazırda da güləşirəm. İnşallah fikrimiz var ki, dünya kəmərin Azərbaycana gətirsin, mən qardaşım. Ardıca da biz gətirək. Bizdə bu idman növü sizin fikrinizcə, yəni inkişaf edirmi lazımı qədər? Bu idman elədir ki, bir az gərək obrisi idman növlərindən fərqli olaraq bu idmanı dözüm, iradə. Ən önəmli şey iradə. İradən olsa, yəni bir də məşq toplantışlarında gərək yaxşı formada olsan, iştirak eləyəsən ki, gələcəkdə nəticələrdə sənə yaxşı olsun. Yəni ki, sən əgər məşq eləməsən, qeyri-mümkün ki, gedib yarışda yer tutasan. Məşq, o, bu eferlərdə gördüyümüz əziyyətlər var ya hamısı. Yəni o, 5 dəqiqənin içində hamı deyir ki, bu 5 dəqiqə gəl dünya çempion. Amma o 5 dəqiqəyə görə neçə illər və günlərin, gün ərzində neçə saatlar onu məşq eləyir. Bax, bu yarış öncəsi sizin bu məşqləriniz gündəlik məşqlərdən fərqlənirmi? Yəni, səhər fiziyarəsqədə 11-in məşqi var, bir də axşam 5-in məşqi var. Yəni, gündə 3 dəfə məşq, təlim məşq toplantısı keçirir ki, idmançı özborda özbor keçirir. Yəni, orada qalmalı, xüsusən rejim oturmalısın. Biri var ki, yarış yoxdursa, yəni, yüngül məşqlərini eləyirsən ki, formada qalasın, kipdə qalasın. Yəni, bədəni çox bıraxmaq da olmaz idmanı ki, məşqləri bıraxmaq da olmaz. Bıraxsan, əgər formadan düşürsən. Amma onun yarış yoxdursa, o demək deyil, məşq yoxdur. Yarış yoxdur, məşq var. Sən məşq eləməsən, rəqibin məşq eləyir. Bir dəfə mən də gəlmişdim, zala gəldim, məşq eləmək istəyirdim. Doğrudan bir saat məşq eləmədim. Orada ürəyim getdi mənə. Apardılar mənə, çıxartdılar barək sənliyidir o. Mən qeyd eləmək istəyirəm ki, biz Xocavənd rayonu Qaradağlı kəndində Şəhriyar Bəxtiyar anada olubduq. Orada böyüyüklər. Mən həmişə uşaqlarıma da, ikisinə də demişəm ki, Qarabağ alınmaq üçün də elə bir, hər bir qüvvə, mən bu cür bir oğul böyütmüşəm ki, onlar hazırdır. Bizim prezident nə vaxt əmr versə, priqaz versə, inanıram ki, Şəhriyar, Bəxtiyar qardaşlar birinci növdə Qarabağımız üçün onlar hər şey eləyə bilərlər. Bugünkü gün, o gün idmanı, bu idmanı seçiblərsə ki, biz qaydasız döyüş. İnanıram ki, onlar Qarabağı hər bir toşqasını da azad eləmək üçün onlar canından keçərlər. Mən ondan fəxr eləyirəm ki, mənim uşaqlarım Qarabağ üçün canından keçsin. Yarışına hazırlaşır, nə heç ara getmir. Ancaq məşq, ev, bir də özünüz bilirsiniz ki, quşxanası var. Quşları var, yaxşı göyərçinləri var Şəhriyarın, yəni uşaqlıqdan saxlayan. Onun çayxanasıdır, gəzməyidir, nə bilim, dolanmağıdır o quşxanadır.
uşaq yaşlarına, neçə il yalan olmasın, arası bir 15-20 ilə yaxın var. Bu bir də deyirlər ki, bu göyərsini saxlayan o insanlar var ki, deyir əsəbləri onu sakitləşir. Bu göyərsinin səsindən mi olur? Bu necə yəni baş verir? Əlbəttə ki, göyərsin bilsin necədir. Göyərsin nə ki göyərsin, heyvanlar ümumiyyətən məsələn adam var it saxlayır, itə həvəskardır, balıq saxlayan var. Məsələn adam var ümumiyyətən bu heyvanlara həvəsi var, quş saxlayır, adam var tovuz quşu saxlayır həyətində. Heyvanlara olan onların heyvanlar biraz yəni olan marağıdır. Mənim marağım bunlar olub məsələn. Yəni bunların mən ağ quşları xoşlayıram. Yəni quşların da içində cinsləri var. Bu yaxınlarda quş saxlana bilər. Artsa məndə bir 40-a yaxın quş qırıldı elə bir ki, xəstəlik keçir. Bunlar hər fəsil dəyişikliyi ola bilər, arasında xəstəlik ola bilər. Və hətta ki, xam quşlar gəlir düşəndə özünlə xəstəlik gətirib bilmirsən. O sonra quşlara yayılır. Yəni o xəstəlik olur. Məndə bir 40 dənə quş tələf olunur. Sonra bir dəfə də Ukrayna Avropa çempionatında Şəhriyar ayağından ciddi zədə almışdı final döyüşündə. Biz Şəhriyarı gecə atdıq, qaçdıq. Şəhriyardan xəbərsiz. Şəhriyar ayağından zədə almışdı, ciddi yeriyə bilmirdi. Yəni belə çox gülməli xoş xatirələr var yaşlardan. Şey, ümumiyyətən nə qədər bu sərt olsa, bir o qədər də yumşaq adamdır. Çox haratan desən, qardaşa, bacıya, anıya, bir qohum, əqrəbə, ürəkdə yumşaqdır. Bir adam görsə ki, nəsə bir xəstəliyi, belə yazıq kimidir, ona məsələn ürəyim verəndir. Bax, belə bir adamdır. İstəyər ki, hamı yaxşı olsun. Bir çempion olmaq var. Çempion olanda insan özünü bir anlıq ən xoşbəxt insan sayır. Ən xoşbəxt insan sayır. Yəni o 5 dəqiqənin ərzində əl ki qalxır, alt ki çəkilir, onu da. Yəni onu yaşamaq lazımdır. Yəni onu yaşamaq üçün də əziyyət çəkmək lazımdır. Hər hansı bir Azəri övladı Azərbaycanımızın bayrağını yüksəklərə qaldırırsa, bu bizim hamımızın fəxridir. Yəni biz də onu hamımızı özümüzə qardaş sayırıq. Şəhriyardır, Bəxtiyardır. Mən sözümüzü birinci Bəxtiyarla tanış olmuşam və sonra zaman elə gətirdi ki, Şəhriyar qardaşıma da böyük hörmətim var idi, izləyirdim hər zaman. Ümumiyyətlə, mənim idmana böyük marağım var. Və elə oldu ki, Şəhriyar qardaşımla da mən tanış oldum, Bəxtiyar qardaşımın, Fərid qardaşımın sayəsində. Və bugünkü günə kimi də özümə böyük qardaş bilirəm. Hər zaman hansı bir, nəsə bir məsləhət almaq lazım olsa, Şəhriyarla məsləhətləşirəm, Bəxtiyar qardaşımla məsləhətləşirəm. Və əsas odur ki, bizim necə deyərlər düşmənlərimizin çinini yerə qoyanda, onu layiqincə cavabını verəndə tək mənim gözümdə yox, Şəhriyar bütün Azərbaycanın gözündə yüksəklərə qalxdı. Və mən yenə də bugün fəxr edirəm və özümə borc bilirəm ki, hər zaman Şəhriyar kimi bütün bizim Azərbaycan övladları var, onların hər zaman yaxşı mənada qulluğunu dayanmaq tək mənim yox, bütün incəsənət aləmində hamının, yəni bilim, özünə bir dost saya bilərik də, yəni bizim hamımızın borcudur. Deməli, əvvəla deyə bilərəm, bildiyiniz kimi mən aynı ikisi yarışa gedmişəm, aynı ikisi. Və elə təsadüfən yox, yəni böyle bir döyüşdə mən bir kişiyə şərh eləyəcəm. Səhv eləməmsə ikinci raundun qurtaracağıdır böyle. İkinci raundun qurtaracağıdır. Bu mən dediyim kimi o dəyişilən rəqibdir, o Vladimir Katakin. Rusiyanın Rostov şəhərində olub. Budur mənim döyüşürəm rəqibimdir. Rəqib dözümlü rəqibdir. Elə deyim ki, pis rəqib də döyür. Kickboksdan, Thai-boksdan dünya çempionudur. Dünya çempionudur. Deməli, 11 döyüş olub. 11 professional döyüş olub. Yəni bu da az döyüş sayılmır professional döyüşdə. Yəni o deməkdir ki, kifayət edir. Burada isə mən onu bax yerdə konkret olaraq bir neçə yaxşı zərbələr vururam. Bu mənim ayağımı balevo eləyir. Yəni götürüb balevo eləmək istəyir daha doğrusu. Bu məsələ də mənə eləmək biraz çətindir. Çünki balevoları mənə eləmək çox çətindir. Burada gördüyünüz kimi yerdə saxlayır, yer suludur. Həqiqətən ringin qırağına o qədər su töküblər bizi, yəni sekundantlar.
Deməli burada 2 raund təmiz udmuşam. Yəni 2 raund udmuşam. İndi biz 3-cü raund döyüşürük. Rəqibin bir üstün cəhəti mən onu aşkar edim. Rəqib yəni işləmir amma yaxşı müdafiə ona tutur, saxlayır, qoymur işləməyə ki, yor adamı yor. Yəni rəqibin bu üstün cəhətidir. Və gördüyünüz kimi amma yaxşı nəfəs sala bilmir. Yəni onu mən orada da gördüm ki, yəni ki rəqibim həddindən artıq yorulur. Amma sizə deyim ki, arada mən də dirənmişdim. Ne deyərlər? Arada mən dirənmişdim. Yəni arada gördüm tutum bədəndə bir tutulma oldu. Yəni sonra asıldı, belə bir şey oldu. Düzdür, mən belə hər saatda yorulan deyiləm. Amma burada oldu. Yəni belə bir ani bir dənə belə bir şey idi. O da canımdan elə bir çıxdı keçdi. Bura tam yəni ki tam üstünlüklə buna yəni qalib gəldim. Harca 3-cü raundda olur. Bir dəfə brasoka girəndə bu təsadüf bir dənə bir şey olur. O brasoka girəndə fıranım alta düşürəm. 2 dənə zərbə atır orada məfsə. O da yenə o vəziyyətdən yenə rahat çıxıram. Bu yerdə ucu axırın saniyələrdir. Ucu burada da bir vaxt edirəm. Yəni burada 3-cü dəqiqənin 3-cü raundun axırın saniyələrdir. Yəni ucu tam ucu yəni ki orada bilirəm ki tam ucu qələbədir. Yəni qələbəm mənimdir. Onu tam ucu burada sərbəst üstünə yəni ki zərbələrlə endirirəm ki yəni ki yekunlaşdırsın. Ya yekunlaşır burada. 3 raundun hesabına görə mən qalib gəlirəm. Дамы и господа, по завершении трехраундового супербоя единогласным решением судей победу одержал Шахтер! Verilişimizin sponsoru Nigar Klinikasıdır. Nigar Klinikasında hər cür müayinə və müalicə üsulları tətbiq olunmuşdur. Siz öz sağlamlığınızı Nigar Klinikasına etibar edə bilərsiniz. İdmançı olmaq, dünya çempionu olmaq asandır. Yəni, idmançı olmaq da asandır. Bu da şəxsiyyət olmaq, nə bilim, yaxşı insan olmaq hər idmançıya nəsib olmur. Şəhriyarı mən elə bir idmandan əlavə bir şəxsiyyət kimi valla şəhriyara böyük hörmətim var. Yəni şəhriyara, yəni şəhriyar və ixtiyar qardaşlarına bir şəxsiyyət kimi mənim böyük hörmətim var. İdmanları da üçün Allaha şükür göz qabağındadır. Gürcü xarakterə malik olan bir idmançıdır. Sözünü deyə bilən, yəni sınmayan. Yəni bu şərtdir həyatda. Nəinki idmanda həyatda bu şərtdir. Uşaqlıqdan çox dəcəl, çox xəyalatan desin. Öz dediyin eləyən idi. Elə eləyirdi. Maşallah. Mən ümumiyyətcə çox razıyam. Nə qədər dəcəl olsa, nə qədər, nə olsa da çox razıyam. İkisindən də, birinə yox, ikisindən də çox razıyam. Bir ana kimi, bunların seçdikləri idman növü çox çətindir. Həddindən artıq çətindir. İstəmirəm bunların uşaqları bu idmanı davam eləsin. İndi bilirsiniz, biz qardaş olduğumuza baxmayaraq, indi ayrı-ayrı qalırıq. Ayrı-ayrı qalırıq. Amma mən biraz evə gec gəlim, telefon haradasan? Hə, məsəl üçün, aşağıdayım, qalx evə. Yəni ki, bu bizdə, yəni ki, qanun özü qardaşdır ki, danışırıq, bizdə tamam başqa cürdür. Yəni, məşqçi tələbəyindən əlavə, yəni, həm hörmət başqa cürdür, həm bizdə qayda qanun bir balaca, yəni qardaşın, qardaşlar var. Biz dost da olsa və yaxud da nə də olsa, bizim aramızda böyük fərq var, yəni ki, böyük, Allah hamının o dünyasını versin. Bildiyinizə görə mənə atam rəhmətə gedibdir. Yəni, mənə qardaşım mənə həm ata olubdur, həm də mənə məhsul olub. İndiki məhsidir. Yəni, bizim ailənin böyüyüdür. Yəni, ona görə də ki, mən yeməyim, o özündən kəsir verir ki, mənə ki, mənə nəticə vermək lazımdır. Özü kifayət qədər verir. Nə lazımdır? Avropa çempionu olub. Dünya çempionu olub.
İnşallah qabağda Avropa idmançısının vuruşundan sonra Şəhriyarı dünya kəməri üzrə profesinin, yəni Zapolis, belə rus demişkən, onun vuruşacaq. İnşallah onu da uçsun. Heç ona mən deyirəm, nə bilim, vuruşmaq lazımdır, nə lazımdır sənə? 26 döyüş, bir dənə məğlubiyyət necə məğlubiyyət? Qaş partlayıb, texniki. Yəni, profesional idmanda hər insan 26 döyüş, yəni 25 döyüşü qələbəni keçə bilməz. Yəni, indi o izləyənlər, yəni profesional idmanda olanlar bunu bilir. Neçə vaxt bundan qabaq bir layihəyə fikirləşdik. Şəhriyar bir dedi ki, imkanlaşdıraq, bir layihə eləyək. İdeya hər ki, Şəhriyarın idi. Qaydasız döyüş elədi, realiti qaydasız döyüş elədi Bakıda. Həm də uğurlu alındı. Tamaşaçı həddindən artıq gözləmədiyimizdən çox gəldi. Kickboxing Federasiyasının prezidenti, millət vəkili Adil Əliyevə müraciət elədi və o ilə təhlükə Şəhriyar mən üçümüzün görüşümüz oldu, söhbətlərimiz oldu və o çox sağ olsun ki, bizim müraciətimizi yəni qəbul elədi və bizə dəstək oldu. Və ondan sonra belə qərarla gəldi ki, Şəhriyar özü pankraton idman növündən ayrıldı və MMA idman növünü yaratdı. Yəni Azərbaycanda ilk dəfə. Bu qaydasız döyüş növünü Azərbaycanda tanıtdırdı. Güləş elədi ki, indi deyirlər ki, məsəl üçün, dostlar danışırlar, deyir ki, güləşi verirsən, vermək, burada bu güləşdə vermək olur, güləşdə verməmək olur Azərbaycanla düşəndə. Boksda da verməmək olur, kickboksda da verməmək olur, nə bilim, samboda da, cüdoda da verməmək, güləşirlər. Amma qaydasız döyüş elədi ki, orada Azərbaycanla düşəndə mümkün deyil ki, sən baxma da, Azərbaycanın, əgər qanında Azərbaycanı istəmirsən vurasın. Orada konkret yerdə vurma gedir, başı verirsən yumruğun altına. Yəni ki, o da hər insan gərək yəni, Azərbaycanlı olmaq üçün. Mən şəxsən qardaşımla 2009-cu ildə finala gəlib çıxmışam. Bir vestə vuruşurdu. Gəlib finala çıxmışam, vermişəm böyük qardaşım. İste olur, buzlu su ve sevdiğiniz meyve dalları, şibbi, limonattan da tatlı. Bunun bir müəllimi vardı, inan ki, hər dəfə də şikayət edirdi ki, bu oxumur. Elbar müəllim idi, gəlirdim, gedirdim ona şikayət eləyirdi bundan. O qədər şikayət eləyirdi ki, çox dəcəl uşaq idi. İndi Elbar müəllim bir dəfə çıxdı qabağıma, deyirəm Şəhriyar, indi kasetlərini verirəm, baxarsan da necədir. Deyirəm, mən görürəm, bir ona fəxr eləyirəm, belə deyirəm. Uşaqlıqda çox dəcəl, çox dəcəl olur. Özünün bir oğlu var, İskəndər, o da özü kimidir. Nə deyirsə onu eləməlidir. Şəhriyarla bir yerdə bu məhəllədə böyümüşük. Şəhriyarın özü qeyd elədi də. Özü qeyd elədi ki, hansı bir 17-18 ildə saxlayırıq. Bir yerdə mümkün saxlamışıq, adla deyirlər ki, güvənlə Şəhriyarın qurtarı, yəni ki, problem yoxdur. İndi də ki, belə xətri istəyən uşaqlar var, belə dostları, tanışları alırlar, ondan da canını sağ eləsin. Hələ gətirib bir cüt adına görə buraxıbdır da ora. Gedək,
Bir de oranı da qeyd edəcək, baxın okuşlarına da. Okuşlar da qəşəkdir. Bəli, əziz tamaşaçılar, artıq gördüyünüz kimi biz çempionumuz Şəhriyarla bərabər Cıdır meydanındayıq. Hal-hazırda Şəhriyar artıq atın üstündədir və öz məharətini göstərəcək. Şəhriyar, bəlkə bir yoxlayasan? Yoxlayabilirsən, yoxlayabilirsən. Eləsə getdin. Bəli, əziz tamaşaçılar, bizim verilişimizin sponsoru olan Nigar Klinikasına təbii ki, çempionumuz Şəhriyarla bərabər. Bura yollamaqda məqsədimiz odur ki, Şəhriyar, səni burada xüsusi müayinədən keçirəcəyik və sənin səhərində heç bir problem olmadığına bir daha biz əmin olacaq və hal-hazırda biz yollanırıq müayinə otağına. Bizim bura gəlməyimizin məqsədi odur ki, bizim çempionumuz Şəhriyarda biraz ağrılar var, istəyirdim onu bir müayənə eləyəsiniz və onun sağlamına biz tam əmin olaq. Birinci növbədə Şəhriyar mənə bir məlumat versin ki, harada ağrıyır, necə ağrıyır, nə vaxt başlayır. Bu Şəhriyar məlumat. Sol tərəfdə olur, qabırqanın altındadır, mən belə başlayıram, hiss edirəm. Mən də yarışdan sonra olub. Aynı ikisi mən döyüş olub, ondan sonra olub. Yəni, biraz ağrılar var, yüngül ağrılar. Görə... Qismət oldu, fürsətdən istifadə eləməklə burada yoxlatdırsam daha da yaxşı olardı. Baxardıq, görək nədir. İndi həkim bizə hansı otaq, yəni hansı müayinə bizə məsləhət görürsünüz? Abdominal UZ eləyək, qarın boşluğu orqanlarına baxaq. Çünki sağ qabırğa altında orada böyrək nahiyəsi, böyrək də ağrı verə bilər, dalağının ağrısı verə bilər. Yəni qabırğa arası sinir ağrısı da ola bilər, əzəl ağrısı da ola bilər. Amma daha yaxşı olar ki, bir abdominal UZ eləyək, qarın boşluğu orqanlarına baxaq, onlar arxana olar, ondan sonra lazımsa rentgen eləyək. O zaman elə əziz tamaşaçılar, biz yollanırıq UZ otağına çempionumuzu müayinə etmək üçün. Doktorun yanında olduq və bizi bura göndərək ki, bəs bizim çempionumuz müayinə olsun. Bəli, bəli, yəni bu qarın boşluğu tərəfindən, nahiyəsindən biraz ağrıları var bizim çempionun. Müayinə olsun. Hazırda müayinə edərik və nə problemi olduğunu inşallah diaqnoz qoyarıq. Bizim çempionumuzun vəziyyəti baxmayaraq ki, o qaydasız döyüşlə məşğul olur. Çox yaxşıdır, daxil orqanlarında heç bir ciddi patoloji aşkar olunmaqdır. Heç bir problemimiz yoxdur. İnşallah biz ondan qələbə gözləyirik. Keçsin, sağ-salamat qarşısın. Həkim, biz ultrasəs müayinədən keçdik. Çempionumuz artıq keçdi müayinədən və siz də istəyirəm ki, bir göz gəzdirərdiniz. Yəni, nəticələrə baxardınız və öz fikrinizi deyərdiniz. Ultrasəs müayinəsi nəticəsində müəyyən olundu ki, yəni, idmançımızın yəni, heç bir daxil orqanlarında bir problem yoxdur.
Yəni o ağrı da sol qabırğa altında ağrı, yəqin ki idmanda yarışda zədələnib əzələ ağrısı. Yəni hal-hazırda o əsas biz ehtiyat edirik ki dalaqda zədələnmə olmasın. Əsas dalaq orqanı elə bil ki parahipofiz orqandır. Travmadan tez zədələnən bir orqan. Allah şükür yəni dalağı zədələnməyib. Bu əzələ ağrısıdır. İnşallah bir dərman da yazarıq keçib gedir. İdmanın da davam etdirə bilər, yarışlara çıxa bilər. Yəni bizim çempion artıq 2-3 günə, yəni xarici ölkəyə səfərə çıxır, yəni yarışı var. Necə məsələ? Yəni ki, heç bir yəni ciddi problem yoxdur ki. Yəni heç bir qorxulu bir şey yoxdur. Sadəcə əzələ ağrısıdır, sinir ağrısıdır. Ondakı müalicə yazarıq, mazlardan yazar istifadə edər, o ağrılarda keçib gedir. Yəni yarışa çıxa bilər, səfərə çıxa bilər, idmanın yəni məşqləri davam etdirə bilər. Nigar klinikası. Nigar həyat sağlamlığa təminat deməkdir. Diqqətli müayinə, dəqiq diaqnoz və zamanətli müalicə yalnız Nigar klinikasında. Geniş profilli ambulator və stasionar tibbi xidmət. Klinikamızda endoskopik, ultrasəs, rentgen, laborator, elektrokardioloji, travmatoloji və ortopedik müayinə. Oftalmologiya, burun-boğaz müayinəsi, laparoskopik və ümumi cərrahiyyə, plastik əməliyyatlar, doğum şöbəsi və ginekoloji əməliyyatlar aparılır. Xəstəliklərin ən yeni metodlarla cərrahi və konservativ müalicəsi də məhz Nigar klinikasındadır. Sağlamlığınızı bizə etibar edin. Demək, qardaşımın bir üzüyü brilliant, emazinin üzüyüdür. Dünyada 5 nəfərdədir, onun biri bundadır. Qardaşımın. 5 nəfərdədir dünyada, onun da biri, yəni hər insan gəlib onu sahib çıxa bilmir. N1-in, yəni brilliant üzüyünü yəni qardaşım aldı. Bu da böyük bir nəticədir. Bu tək bizim ailənin yox, bütün Azərbaycan ailəsinin sevincidir. Yəni, inşallah mən də üzərimdə işləyirəm, mən də qabaqda yarışlar var. Özümüzü doğrultsam, mən də əziyyət çəkirəm. İnşallah vuruşuruq. Hələ nə yaşımız var ki? Bəli, əziz tamaşaçılar, gördüyünüz kimi biz səhər-səhər Şəhəri Abbasovdan evdən çıxdıq və hal-hazır dəniz qırağındayıq. Və burada hər səhər-səhər Şəhəri Abbasov və onun dostları yay mövsümünə əlaqədar olaraq hər səhər burada məşqlər edirlər və gəlin onların məşqlərini bir yerdə izləyək. Shake your head to the beat, it's rock and roll. If you're feeling the world is kicking down, all you need is just to hear. Hoş gördüyəti var mənim. Necəsiniz? Yaxşı, yaxşı, sağ olun. Bas sər-sər Şəhriyarın komandasından bir yerdə dəniz kənarında olduq. Yəni qaçışını izlədik, məşqlər izlədik. Sonrası ağır məşqlər oldu hətta orada. Bax, hər gün mü yəni bu məşqlər davam edir? Yox, bu həftədə 3 dəfə, 1-3-5 biz dəniz qırağında oluruq, Noxanı çimərliyində. Yəni ki, burada biz güc məşqləri ilə ancaq məşğul oluq, amma ki, 2-4-6 biz zaldayıq, orada taktiki, texniki. İndi hal-hazırda ki, hələ bizim sentyabra qədər, sentyabrın ortası, oktyabrın əvvəli bizim yarışımız gözlənilir Avropada, Avropa idmançısı ilə Superboy. Yəni o dünya kəmərinə yaxınlaşmaq üçün ona görə biz dəniz nə qədər ki havalar yaxşı keçir, biz burada istifadə eləməliyik dənizdən ki gözəl necə deyərlər dəniz çimərliyimizdən biz burada hər bir güc məşqlərini keçməliyik. Gördüyünüz kimi də çəkdiyimiz kimi də ki daş atmaqdır, yəni ki bu təkər dartmaqdır, kuvalda işləməkdir, yəni turnikdə, brusda. Burada sadəcə indi ancaq güc məşqləri ilə məşğuluq. Bu da davam edəcək, haradasa sentyabrın ortasına qədər. Etibar müəllimdəki spesnazda qulluq eləmiş adamdır. Bu elə bir ki, hər dəfə gedəndə, elə maşın gedəndə bu çıxır, maşının üstə çıxır, gedə-gedə, qapıdan, qabaq qapıdan çıxır, arxa qapıdan minir. Təklikdə tələbələrin yəni problemləri ilə, yəni sıxıntıları ilə maraqlanır. Yəni
Yəni belə bir müəllimdir. Mənə də müəllimlik eləyəndən, yəni dünya çempionu olmuşam. Gördüyünüz kimi Doğum komandası Dəniz Qıranda qaçışından sonra indi isə onun qızışdırıcı məşqlərini izləyəcək. Doğrudan deyiblər, hər kəs öz işlə məşğul olsa, daha gözəl olar. Stage. I don't think the drama will stop. I don't think they'll give up the rage. But I know the world could be great. I can love you more than they hate. Doesn't matter who they would blame. We can beat them at their own game. I can see it in your eyes. It doesn't come as a surprise. I see you dancing like a star. Əziz tamaşaçılar, verilişimizin baş sponsoru olan Şip Limanatlardır. İsti olur, buzlusu ve sevdiğiniz meyve dadları, Şippi, limonattan da tatlı. Bu məşqdə necə bu kilo atmaq, yəni gərəkdirmi yoxsa... Yox, biz indi çalışmırıq, yəni öz çəkimiz indi tez onu yəni, atmaq olsun. Nə üçün ona görə ki, nə qədər güc məşqlər olursa bir o qədər istifadə eləməlidir yeməyindən də, yəni suyundan da, sokundan da, yəni ki, ona indi biz şey eləmirik, bağlamırıq. Yəni ki, bizə haradasa qalmış bir iki həftəmi, yəni 14 günün o zboru ki, biz keçəcəyik, taktiki, texniki, o yarışa hazırlıq, tam hazırlıq vəziyyətində, onda uca biz fikirləşəcəyik ki, çəkimizi... Yəni, pəhriz ehtiyac yox da bu ilə yox, indi yox, hələ yox, yəni ki, hələ vaxta var, yəni biz pəhrizə indi getsək, nə üçün o gücdən düşər, heç o güc məşqlərini davam edə bilməz. Yəni. Şəhəryarın, belə deyil, məşqlərindən razısınızmı? Bəli, tam razıyam, Şəhəryar çox gözəl məşqlər keçir öz komandası ilə bir yerdə, komandası da... Maşallah, uşaqlar da ki, çox gözəldir, uşaqlar da hamısı tam, necə deyərlər, fiziki durumumuz yaxşıdır, komandanda ruhu, ruhiyyəsi çox gözəldir. Şəhriyarın, necə deyərlər, həmi zalda, yəni ki, o içəri gedirik,
kisədə işləmək idi, yəni ki, kölgə döyüşü işləmək idi, yəni ki, parterdə işləmək idi, onun güləşdə işləmək idi. Hər bir şeydə həmişə həvəsli yanaşır hər şeyə. Yəni, bax, güc məşqlərindədir. Yəni, bax, görürsən, komanda qutarar məşqi, mən güclə bunu dartaram ki, Şəhriyar, gəl də, gəl qutar, bəsdir. Yəni, belə bir adamdır, bu məşqdən doymayan bir adamdır. Yəni ki, Allah kömək olsun, mən elə biləm ki, dünya kəmərdə əldə eləyəcək. Məşq eləmişik, hamı yorulanda Şəhriyar heç vaxt yorulmurdu, həmişə. Yəni ki, həvəsi çox güclü olub, indi də ki, onun zəhmətlərinin, əziyyətinin yəni, bəhrəsini indi də görür. Etibar müəllim, biz bildiyimiz kimi Şəhriyar yarışların birində yəni qarşı tərəfə, belə deyək də, qalib gəldi. Yəni ki, bu 3 saniyə ərzində oldu. Biraz bu məşq, bu yarışlardan biraz məlumat verərdiniz. Necə oldu bu? Bu siz hətta orada o təəssüratları yaşamısınız da. Bəli, yaşamışıq, amma mən istəyərdim ki, orada Şəhriyarın özünə sual verərdiniz. Rəqib gəlmək olub, təsadüfən, bəlkə təsadüfən deyim, indi harasa olub, bilməm, siz anlasınlar, orada bir iki dənə belə bir hadisə olub, məncə, yəni az vaxtda. Biri olub, ayaqla vurmuşam, yəni idman dilindən desək, low, ayaq vurmuşam, yıxılıb, rəqib atqaz edib. Məsələn, harasa mən onu zəif olub, qorxub, çəkinib, onu hiss eləmişəm onda. Mən dabibat elə, yəni ki, onu əlavə udarar da vurmuş, görmüşəm yerdə dayanıb, yəni eləmir. Bir də olub, məsəl üçün, yəni az müddətdə olub, əl atmışam, sol atmışam, başına dəyib yıxılıb, ikinci sağ atanda təmiz oturub yerə. Belə bir hadisələr olub. Yəni o elə bir belə bir şey deyək ki, məsəl üçün, onun nəsə belə qeyri-adi bir şeydir. Ola bilər tamaşaçılar, məsələn, baxan adamlar üçün deyək ki, əsas odur ki, məsəl üçün, o idmançının müəyyən şeyləri orada bilinir ki, idmançı 3 raund, 5 raund, 4 raund vuruşur və orada idmançının müəyyən zəif nöqtələri və onun güclü nöqtələri aydınlaşır ki, sənin boşluqların və ya da həqiqətən görünür ki, sən necə hazırlaşmışsan, sən necə... Ola bilər ki, sən 3 saniyə kimsə aşırda bilərsən həmən vaxtda, təsadüf ola bilər də, yəni təsadüf, düzdə, təsadüf heç nə yoxdur. Amma sən 1-2 dəqiqədən sonra tamam başqa adam olur, ucuza bilərsən, məğlub ola bilər. Yəni mən demək istəyirəm ki, yəni tamaşaçılar da bilsin, yəni yoldaşlar da bilsin, yəni indi idman gələcək, məsəl üçün bizim komandada vuruşan uşaqlar da bilsin ki, tək onunla deyil. Yəni insan gəlir nastroy eləməlidir, yəni ki, xarakter olmalıdır insanda ki, o bir mərhələdən sonra ikinci mərhələsi var, bunun ikinci raund var, üçüncü raund var, 4-5, kəmərə vuruşanda 5 raund vuruşlar, 5 dənə 5 dəqiqə. Dözümlü olmalıdır idmançı və idmançının orada zəif və üstün tərəfləri orada bəlli ki, bu idmançı həqiqətən dünya miqyasında yəni iştirak eləmək uyğundur, uyğun deyil, bu nə qədər hazırlaşır, nə qədər hazır deyil. İstəyirəm ki, Azərbaycan həqiqətən sözün həqiqi mənasında mənim üçün fərq eləməsi. Mən qardaşım bu komandada vuruşur, mən hətta demişəm, ondan güclü olsa, ondan güclü getməlidir. Yəni bu komanda yəni sağlamla getməsi üçün, demişəm, kimlər güclüdür, kimlər yaxşı formadadır, bunlar mütləq çıxış eləməlidir. Və bütün dünya tanımalıdır. Bunun bir növ həmən idmançı tanınır. İkinci növ, yəni həmən idmançı ilə bir yerdə Azərbaycanın bayrağı, Azərbaycan tanınır ki, bəli, həqiqətən də Azərbaycan oldular diyarı, günəş doğulan yer, həqiqətən də Azərbaycanlılar döyüşkəndir. Yəni sözüm, yəni biz Tayland olsa da bizim döyüşkənliyimiz də var. Yəni bu şeyi görməlidir ki, Azərbaycanın məsələn gözəl idmançıları var. İdmançı o demə bir də mən sizə bir söz deyim, qaydasız döyüş deyəndə biz kobud şəkil mən xoşlamazım o qaydasız o formada. Qaydasız döyüşsüz bir baxsanız, məsəl üçün, bu idmanla məşğul olan, məsəl üçün, getib baxsanız, məsəl üçün, bu idmanla məşğul olan, köhnə bizdən də qabaq, məsəl üçün, məşğul olan insanlar olub, məsəl üçün. O insanların ünsiyyətdə olsa, siz görsə, həqiqətən bu insanlar necə mədəni insanlardır. Yəni ki, birinci növbədə mən həmişə, məsəl üçün, bu şeylərə fikir verirəm və mütləqdir. İnsanlar mədəni olmalılar, qanacaqlı olmalılar, qabiliyyətli olmalılar, həyətdə, küçədə, ailədə. Mən belə başa düşürəm, onlar əgər idmanda onu eləsələr, ola dostda da eləncən mədəniyyət olacaq, ailədə də mədəniyyət olacaq, cəmiyyətdə də mədəniyyət olacaq, işdə də mədəniyyət olacaq. O demək deyil ki, məsələn, bugünkü hər bir kəs məşğul olur, hər bir kəs döyüşməlidir. Xeyr, ən azından onlar gedib öz yəni həyatda öz mövqelərini tozalar ki, həyatda həqiqətən insan necə? İnsan müəyyən o güclü bir işin içinə düşəndən sonra insan puxtələşir və görürsən ki, həyatda dünyanın insanın baxışı dəyişir. Tamamilə hər şey güclə keçirilmir, hər şey qolla keçirilmir. Yəni yəni biz onu təbliğ eləmirik ki, idmançılar çıxsın ki, bizdə ola bilməyən küçədə kiməsə əl atar, nə qaydasız döyür. Yəni insanlarda bu fikir, dünyada bu fikir götürülür. Bizdə də istəyirəm, mən şəxsən mən istəyərdim ki, bu təbliğat bizdə də getsin ki, həqiqətən mədəniyyət, qanacağı qabiliyyət, yəni idmançılarda kultur olmalıdır. Yəni birinci növbədə bu şeylər olmalıdır ki, idmançı sən ola bilər ki, sən güclü idmançısan, sənin mədəniyyətin yoxdur, sən heç kimi qəbul eləmir. Yəni bu həqiqətdir. İnsanın əlbəttə ki, hər bir şey oradan başlayır. Yəni birinci növbədə biz bunlara diqqət yetiririk.
Və ondan sonra ən azından da idmansa deyil, sağlam bədəndə deyil, sağlam, sağlam ruh olar. Belə işimizin sponsoru Nigar Klinikasıdır. Nigar Klinikasında hər cür müayinə və müalicə üsulları tətbiq olunmuşdur. Siz öz sağlamlığınızı Nigar Klinikasına etibar edə bilərsiniz. Və Şəhriyarın burada yarışlarda qalib olduğu kubokları, medalları görürəm və Şəhriyə xahiş edirəm biraz bu haqda tamaşaçılarımıza biraz məlumat verərdin. Burada medallar deməli bu gördüyünüz kimi yəni bu ilk vaxtlara təsadüf edir. 2008-ci ilə üstündə də görürsüz. Mən Qazaxıstanda əldə etmişəm. Mən dünya birinciliyindən əldə etmişəm. Yəni bunun biri mənimdir, biri qardaşımın. Bunu Dağıstanda, Dağıstan Protimir orada əldə etmişəm. Məsələn, bunu da beynəlxalq turnirdə əldə etmişəm. Bunu həmçinin beynəlxalq turnirdə əldə etmişəm. İndi də bu son vaxtlarda gözəl nəticələr verir, fəxr edirik ki, bizim də belə dostumuz, qardaşımız var. Məndən əlavə kiçik qardaşım Akiflə də bunların böyük dostluqları var. Bu Dağıstanın görsəl Maxaçqalanın 150 ilini, Maxaçqala 2007-ci ilə. Onu da əldə eləmişik. Yəni hər birisinin öz gözəlliyi var. Yəni vaxtaşı son döyüşümdən yox. Bu var məsələn indi onu mən taxan deyiləm. Yəni mama şey vermişəm. Brilliant üzüyü yutmuşam. Yəni ki belənsə, yəni kubok deməzdim. Brilliant üzüyü yutmuşam. Emadin reality show-nun çempionu qalib olmuşam. Və orada yəni 5 çəki dərəcəsində onu da birini Azərbaycandan, yəni mən gətirmişəm. Yəni Azərbaycan olaraq bir dənə mən gətirmişəm. Yəni hər bir qalib olan idmançı. Hər bir qalib olan, hə, 5 çəkidi. Bəli, ancaq qalib olan idmançı 2 turu keçən idmançılara, yəni o yarışın qaliblərinə Emadin reality show-nun yəni MD bölgəsində keçirilib, Peterdə olub. Biz orada qalmışıq, orada yaşamışıq. Orada çəkilişdə və sonra yarışda döyüşmüşük və orada mən o yarışın 4 kq-da o yarışın çempionu olmuşam. Елисеевская həyatda. Елисеевская işte. Елисеевская hərəkətdə. Елисеевская təbiətdən gələn güc mənbəyi. Şəhərlərə qarşıdan gələn yarışlarda uğurlar arzu edirəm. Mən sizin Big Production və lider rəhbərinə, sizin kampaniyaya, yəni buradakı uşaqların hamısına böyük minnətdarlığımı bildirirəm ki, yəni belə idmançıları çıxardırsınız. Mən efirdə baxmışam, yaxşı idmançılar vermişsiniz. Yəni çıxardırsınız, onları göstərirsiniz. Yəni onların nəticələrini yəni işıqlandırırsınız Azərbaycanda. Hər bir kəsə həyatda can sağlığı arzu edirəm. Və sizin verilişə də həmçinin Big Production-a və onun rəhbərliyinə və həmçinin liderə və liderin rəhbərliyinə sizin verilişə can sağlığı, uzun ömür və axarlı olsun. Yeni-yeni də verilişlər sizə arzu edirəm.
Sağ olun. Bax belə əziz tamaşaçılar, bugünkü çempionla bir günümüz də beləcə başa çatdı. Gələn çempionla görüşənə dək. Sağ olun, salamat qalın. Дамы и господа, по завершении трехраундового супербоя единогласным решением судей победу одержал Шахтёр! Дольше еден де гюлер и гетюлер!